Lənkəranda darqoba çiyələyi dadı və ətri ilə çoxdan məşhur olsa da, burada çiyələyi çox az miqdarda, ayrı-ayrı kiçik təsərrüfatlarda becərilir. Lakin son zamanlar alıcılıq qabiliyyətinin yüksəlməsi, qiymətin də təsərrüfat sahibləri üçün ürək açan olması Lənkəranda bu sahənin genişlənməsinə zəmin yaradıb. Bunun artan tədbirləri, buna çəkilən maya dəyəri digər tərəz müştərilərə nisbətən aşağıdır. Və buna görə də iqtisad cəhətdən bu əhaliyə sərf edir. Lənkəran digər bölgələrə nisbətən daha rütubətli ərazi hesab edildiyi üçün burada çiyələk demək olar ki, suvarılmır. Daha dadlı və ətirli olsa da məhsuldarlığı bir qədər aşağıdır. Bizim hal-hazırda əkdiyimiz çiyələk sortu tez yetişən çiyələk sortuna aiddir. Bir ay müddətində məhsul verir və əsas məhsullığı bir ay çəkir. Lakin bununla belə sərfəli olması səbəbindən fermerlər növbəti ildən digər tərəvəz məhsullarına nisbətən çiyələk əkinini daha da genişləndirmək niyyətindədirlər. Məhəmməd Rzayev, Vüsal Yaqubov, Lənkəran.